Bulayının arxasında qardaşı bəlli institutların müəyyən maraqları var və əslində bu Qərbin Gürcüstan iqtidarı ilə təhdid dilində danışmasından başqa bir anlamda qəbul da olunmamalıdır. Çünki Gürcüstanda məlum etiraz aksiyalarına deməli Avropa Birliyini təmsil edən və ya Avropa Birliyinə daxil olan ayrı-ayrı dövlətlərin səfirlərinin qatılması və aksiya iştirakçıları qarşısında onların çıxışı Gürcüstan iqtidarı tərəfindən bəlli dövlətlərin və ya Avropa Birliyinin Gürcüstanın daxili işlərinə müdaxiləsi kontekstində qiymətləndirildi ki, bu da yol verilməzdir əlbəttə. Bu Gürcü iqtidarının təbii ki, məmnun etmədi. Nəticə itibarən Avropa Birliyi ölkələrinin Gürcüstan iqtidarı ilə danışıqlara tipisə gəlmiş nümayəndələri sadəcə olaraq Gürcüstan iqtidarı tərəfindən qəbul olunmadı. Çünki Gürcü iqtidarı təbii ki, Qərbin onunla təhdid və təzyiq dilində danışmaq istəyinin qarşısında Gürcüstanın suveren dövlət olması anlamına yanaşır və bu da təbii ki, Gürcüstanın milli və dövlət maraqları baxımından anlaşılmalıdır. O da qeyd edək ki, hal-hazırda Cənubi Qafqaz dövlətləri sırasında Qərblə münasibətlərə məhz özünün milli dövlətçilik və təhlükəsizlik maraqları kontekstində yanaşan yeganə dövlət Azərbaycandır. Çünki rəsmi Bakı ilə münasibətləri Qərb nə qədər çalışsa da özünün istədiyi format və müstəvi üzərinə gətirə bilmir. Ermənistanda, Gürcüstanda vəziyyət kifayət qədər fərqlidir. Söhbət həm bu dövlətlərin idarəçilik formasında olan dəyərli məziyyətlərdən gedir. Çünki parlamentli idarəçilik institutunda Qərbin aydındır ki, qeydlər vasitəsilə və ya Qərbin düşüncə tərzinə görə bu ölkələrdəki demokratik təsisatlar vasitəsilə ölkədəki proseslərə təsir imkanları hər halda bizim ölkə ilə müqayisədə yetərincə güclüdür. Və bu da təbii ki, Qərbin Gürcüstan və Ermənistanla münasibətlərinə kifayət qədər sirayət etmiş olur. Amma etiraf etmək lazımdır ki, deməli, Ermənistanda Qərbin birbaşa təmsilçisi olan Paşinyana fərq olaraq, Gürcü iqtidarı Ermənistanla müqayisədə kifayət qədər müstəqil və suveren siyasət yeridir. Və bu da təbii ki, Qərbi qane etmir, məmnun etmir.